Atabank səyyar bankomatları istifadəyə verməklə ucqar bölgələrdə yaşayan vətəndaşları sevindirib. Bu da uzun müddət haqqında söhbət gedən səyyar bankomatları. Atabank Açıq Səhmdar Cəmiyyəti Şəmkir və Gədəbəy rayonlarını pilot layihə kimi sınaqdan keçirdiyi səyyar bankomat xidməti automatiki artıq müntəzəm cədvəllə işə salıb. Layihənin əsas məqsədi bank xidməti göstərilməyən, bankomat quraşdırılmayan ucqar bölgələrdə əhaliyə bu xidməti səyyar şəkildə göstərməkdir. Bu bankomatlar vətəndaşlara vaxt itkisinin qarşısını almağa kömək edəcək. Xüsusi sifariş əsasında hazırlanan və sayı 4-ə çatdırılan bu avtomobillər bank əməkdaşlarının xalqa rahat xidmət etməsi üçün hər cür şəraitlə təmin edilib. Qazax, Şəmkir, Tovuz və Gədəbəy rayonlarında istifadə edilmələri nəzərdə tutulan bu avtomobillərdəki bankomatlara yaxınlaşan vətəndaşlar çox asan bir şəkildə kartlarını bu səyyar bankomatlara daxil etməklə pullarını əldə edə biləcəklər.